Sağəmiz şagirdlər, 8-ci sinif ingilis dili dərsliyimizdən bölmə 2 Progress Portfolio dərsinə keçirik. Exercise 2 Change the sentence from active to passive. Cümlələri passiv formaya keçirin. Məcəl növə. A student should cite source when they write essay. Şagird şagirdlər qaynağıdan istiqamət verməlidir. Onlar inşalar yazdıqlarında bunu necə dəyişə bilərik? The source should be cited when they When students write essay, yani qaynaqlar stat olmalıdır şagirdlər inşə yazanda. Resources should be cited. 3-cü formada olacaq. Bu students can give credit. The credit can be given şəklində olacaq. Yəni kredit burada universitetdə olan dərslər mənasındadır. Yəni hər dərs üçün olur, ayrılan saat mənasındadır. Three students must not copy articles from the internet. Tələbələr internetdən məqalələri köçürməməlidir. The articles must not be copied from the internet. Yəni məqalələr köçürülməməlidir. Bu şəkildə düzəldirik. Must not be copied üçüncü formada olacaq. For students can't use Wikipedia. When they write essay the wikipedia cannot be used when students write essay yani wikipedia istifadə olunmamalıdır inşaa yazarkən tələbələr inşaa yazarkən bu şəkildə düzəldirik five everybody should avoid plagiarism hər kəs plagiatdən uzaq durmalıdır the plagiarism should be avoided olacaq yani should bir əlavə olunur passiv formada və felin üçüncü şəxsi bu şəkildə yazacağıq exercise 3 complete the sentences with the words from box cümlələri qutudakı sözlərlə yəni buradakı sözlərlə tamamlayın one my brother's a sport car he knows almost everything about sport cars mənim qardaşım idman bir idman maşının nəyi ola bilər ki o idman maşınlara haqqında hər şeyi, demək olar ki, hər şeyi bilir. Burada da həvəskarı, entusiast olacaq. To companies always try to find good for their products. Şirkət həmişə öz məhsulları üçün yaxşı bir nə tapmağa çalışır. Burada da slogans olacaq. Slogans. So I bought a photo for my friend on his birthday. Mən dostumun ad günü Ad günü üçün dostuma bir şəkil nəyə ola bilər? Frame olacaq, çərçivəsi, ramka aldım. For the added some to cream of cake. Tortun kreminə nə əlavə edə bilərlər? Əlbəttə ki, flavorings, dadlandırıcı. Five mentioned the author's name if you want to plagiarism. Yazarın adını Qeyd edin, əgər plagiatizmdən nə etmək istəyirsinizsə, avoid olacaq. To avoid plagiarism. Six she didn't do it on purpose. It was o məqsədli bir şəkildə etmədi. Bunun da antonimi nədir? Əlbəttə ki, accident olacaq. It was accidental. Size for read the text and put the sentence A to E in the best place and beginning or at the end of paragraphs 1 to 5. Mətnə oxuyun və A-dan E-yə cümlələri, yəni burada verilən cümlələri ən yaxşı yerdə yerləşdirin, həm əvvəldə və ya son paraqrafın sonunda 1-dən 5-ə. Yəni burada 2 yerdə verilmişdir, ya əvvəldə əlavə edə bilərək, ya sonda. Öncə oxuyaq. Before that they had to use vessels called porhel. Bundan qabaq onlar kömək üçün fit istifadə edirdilər, yəni fit çağırırdılar. Be nobody knows who wrote the first letter or when. Heç kim ilk məktubun kim tərəfindən və nə zaman yazıldığını bilmir. The letters are still in the same place on a modern computer keyboard. Hərflər hələ də müasir kompüterlərin klaviaturaсында eyni yerdədir, yəni əvvəldə olduğu kimi. The unfortunately the public weren't very interested. Təəssüf ki, ictimaiyyət maraqlanmadı. But in the early 1990s very few people had email, only one person in 50 knew what it was. 1990-ların əvvəlində çox insan e-maili var idi və bunun 50-də 1i Bunun nə olduğunu bilir. 50 nəfər e-mail adresi var, ancaq onlardan bir dənəsi bu e-mail adresinin nə olduğunu bilir. Başlayırdıq məhəttimizə. These are just some of way communications. Communication that have changed in the last 500 years. Bunlar sadəcə ünsiyyətin bəzi yollarıdır ki, son 500 illikdə dəyişdirilmişdir. Yəni son 500 ildə bunlar dəyişilib. But we know that 4000 years ago in ancient Egypt people carried letters by hand over hundreds of kilometers in those days you didn't need a stamp to send a letter first stamp didn't appear until it cost one penny nowadays one of these original stamps costs 225 ancaq qədim Misirdə 4000 il qabaq bilirik ki insanlar Məktubları kilometrlərcə, 100 kilometrlərdən çox məsafədə əllərlə daşıyırdılar. Bu günlərdə artıq bir məktub göndərmək üçün stampsa, möhür və ya markaya ehtiyac yoxdur. İlk marka onun qiyməti 1 pen olana qədər üzə çıxmamışdır, amma günümüzdə orijinal markalar vardır ki, birinin qiyməti 225 dollardır. Bu şəkildə. Burada nə ola bilər? Burada B olacaq. Nobody knows who wrote the first letter or when. Yəni başlanğıcını istifadə edəcək ilk insan, yəni ilk məktubu yazan və ya harada olduğu bilinməsə də, kim tərəfindən. Ancaq 4000 il qabaq Misirdə məktubları əllə daşındığı bilinirdi, yəni. Bu şəkildə öncə olacaq. İkinci An American company, Remington and Sons, made the first typewriter. All the letters in the word typewriter were on the top line on the keyboard. So the salesman could demonstrate the machine easily. Bir Amerikan şirkəti olan Remington və oğulları ilk yazım maşınını, yəni daktilonu yaratmışdılar. Hələ də typewriter kəlməsinin, yəni daktilo kəlməsinin hərfləri klavyaturanin ən üst sətrindədir. Nəticədə satanlar asanlıqla onu göstərə bilirdi. It's still in the same place on a modern computer keyboard. Hələ də müasir klavyaturalarda da eyni yerdədir hərflər, yəni klavyaturanin üzərindəki. Burada da sonda olacaq C olacaq. Sure, the inventor of the first telephone was a Scottish-American teacher called Alexander Graham Bell. In 1876, he showed his new invention at an exhibition exhibition in Philadelphia. İlk telefonun icadçısı Şotland və Amerikan müəllimi Alexander Graham Bell-dir. O 1876-cı ildə ilk yeni icadını Philadelphia-da sərgidə göstərdi. Nə ola bilər? Davamında: "The unfortunately the public weren't very interested." Təəssüf ki, cəmiyyət onla maraqlanmadı. Yəni bura da sonda olacaq yenə ilk telefon icadı və ona qarşılıq bu şəkildə olubmuş. For a walkie-talkie is a small to wear radio. Radio the United States Army first used in the 1930's, but it weighed 13.6 kilos, so talking was easier than walking. After World War II, it became popular with policemen. Walkie talkiler, balaca iki yönlü radyodur. Yani bunu size açıklayayım. Walkie talkiler, push talk kimi, yani basırsınız, danışırsınız, karşı taraf sizi eşidir. qarşı tərəf danışdığı zaman da siz onu eşidirsiniz. Sadəcə iki şəxs eşidə bilər. The United Birləşmiş Штаtlar ordusunda 1930-cu ildə istifadə olunub ilk dəfə və 13 kilo. 13.6 kilo olub və onu onunla danışmaq, danışmaq, onunla gəzməkdən daha asan idi. Yəni o, daha ağır olduğu üçün. İkinci Dünya müharibəsindən sonra məşhurlaşmağa başladı polislər arasında və nəticədə baxırıq bura before that they had to use whistles to call for help bundan qabaq onlar kömək üçün fitlər istifadə edirdilər yəni burada polislər nəzərdə tutulur o şəkildə five nowadays you can send message pictures and text around the world in a few seconds we are a computer using email Millions of people send and receive emails every day. Günümüzdə e-mail vasitəsilə bir kompüterdən dünyanın hər yerinə çox qısa çox az bir saniyə ərzində, saniyədə mesaj, şəkil, mətn göndərmək mümkündür. Milyonlarla insan hər gün e-mail göndərir və alır. Burada da Ye olacaq. Back in the early 1990s, very few people had email and only one person in 50 knew. One person in 50 knew what it was. Yəni burada açıqlama vermişdim. 1990-ların əvvəlində çox az insanda email var idi və o insanların da 50-də biri bilirdi ki, bu nə işə yarayır, nədir, yəni Burada da sonda əlavə edəcək. Exercise 5. Which of the inventions in exercise 4 do you think is the most useful nowadays? Write a paragraph providing reasons why you think so. Tapşırıq 4-dəki icadlardan hansının daha günümüzdə daha faydalı olduğunu düşünürsünüz və düşüncənizi dəstəkləyən səbəblərlə bir paraqraf yazın. Bu şəkildə progress portfoliyumuzu tamamlayırıq. Digər dərslərdə görüşənədək, sağ olun.